Armen Grigoryan son zamanlar ilk dəfədir ki, yüksək vəzifəli şəxslər səviyyəsində Qazaxın 7 kəndinin məhz Ermənistanın tərkibində olması ilə bağlı olan məsələdə belə görsək məsələ aktuallaşır məhz yüksək vəzifəli şəxslər tərəfindən. Grigoryanın bir açıqlaması var ki, Bakı Ermənistandakı kəndlərindən danışır artıq. Yəni görünür artıq onlar da təşvişə düşüblər. Bəs sizcə son zamanlar bu baş verən siyasi hərəkətliyin fonunda bu təşvişin səbəbi nədir? Məhz bu məsələ ona görə narahatlıq yaradır ki, ermənilər 30 ildən artıq işğal altında saxladığı bu kəndlərin əhəmiyyətini çox gözəl verirlər. Bəlkə Azərbaycan cəmiyyətinin bir qisminin bundan məlumatı yoxdur. Məhz bu həm Qazağın 7 kəndi, həm də Naxçıvanın Kərki kəndi olduqca vacib strateji nöqtələrdə yerləşirlər. Məhz Kərki kəndinin ərazisindən İrəvanı Zəngəzurla, Qarabağla və İranla bağlayan Respublika əhəmiyyətli yol keçir. Məhz bu kəndin ərazisindən keçir. Digər tərəfdən Ermənistanı Gürcüstanla əlaqələndirən beynəlxalq magistral Qazağın bax, bu kəndlərini Əskiparadan, digər Cəfərli və digər kəndlərin yaxınlığından keçir, ərazisindən keçir ki, bu kəndlərin Azərbaycana qayıtması da o deməkdir ki, Ermənistanı xarici dünyanın bağlayan nəqliyyat və kommunikasiya xətləri ciddi şəkildə onların özü baxımından götürdə təhdid halına düşüblər. Ola bilərmi ki, növbəti görüşlərdə bu məsələ qaldırılacaq deyə artıq təşvişə düşüblər? Bu məsələ onsuz da 10 noyabr anlaşmasında qaldırılmışdı və xatırlayırsınız da, ilk bəyanatın birinci variantında Qazağın 8-7 kəndi və Naxçıvanın Kərki kəndinin adı keçmişdi orada. Sonraki variantda Rusiya prezidentinin saytında yayılan məlumatda həmən hissə çıxarıldı. İlk variantda məhz bunlar qeyd olunmuşdu, Nikol Paşinyan da 16-nı imza atmışdı. İndi sonra hansı səbəblərdənsə bu çıxarıldı, onu mən deyə bilmərəm, çünki bu artıq konfidensial bir məsələdir. Amma bu məsələlər var, Azərbaycan da hər zaman bunu qoyur, çünki sərhədlərin demilitasiyası prosesində hökmən ora qayıdılmalıdır. Çünki bu kəndlər 90-cı il, 92-ci ildə, 90-92-ci illərdə işğal olunub. Dünənki tarixdir, yəni bu unudulmayıb və o kəndlər də həm tarixən, eyni zamanda Sovet hakimiyyəti dövründə də Azərbaycan müstəqillik qazananda da bu kəndlər Azərbaycanın ərazisində olub və bizim ərazi bütövlüyümüzün çərçivəsində bu kəndlər olublar.